Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri müqəddəs Kəbəyə daxil oldular. Burada namaz qıldılar. Bildiyimiz kimi, Kəbə evinin qapıları müstəsna hallarda ali qonaqlar üçün açılır. Bu dəfə Kəbənin qapıları Azərbaycan Prezidenti İlham Əliyev və ailə üzvləri üçün açıldı. Bu da Prezident İlham Əliyev şəxsiyyətinə İslam dünyasında verilən önəmli ifadəsidir. Bu həm də Səudiyyə Ərəbistanı Krallığının rəhbərliyinin, dövlətimizin başçısına olan böyük hörmətin və dərin səmimi münasibətlərinin təzahürüdür.